Salam dostlar. Bu gün sizlərlə İslam tarixindən danışacağıq. Qərb dövlətlərində yaşayan alimlərin, şərqşünasların İslam tarixinə baxışı, İslam tarixinin araşdırılması mövzusunda xeyli kifayət qədər kitablar yazıblar, araşdırmalar apardılar. Bunlar haqqında danışacağıq. İslam dininin tarixi və yaxud da İslam tarixi. Sinifi cəmiyyətdə İslam dini və digər dinlər eyni səviyyədə çox mühüm ictimai və siyasi amildir. Müsəlman din xadimləri, ruhaniləri, elə birlikdə bu dinin ideoloqları və təbliğatçıları dindən müsəlmanların düşüncəsinə, iradəsi və duyğularına ən möhkəm təsir göstərmək üçün müxtəlif vasitə və üsullarla əl atırlar. Bu təsir xalq kütlələrinin İslam dininin yayıldığı kapitalizm və feodalizm ölkələrində qurulmuş ictimai münasibətlər və siyasi quruluş ilə barışdırılmalıdır. Adətən, müsəlman ölkələri adlanan bu ölkələr Asiya və Afrikada geniş ərazi tutub, Atlantik okeanı sahilində Himalay dağları, Tiyanşan və Altaya qədər uzanmışdır. Ərəb ölkələri, Türkiyə, İran, Əfqanistan, Pakistan, başqa İndoneziya da İslam aləminə daxildir. Bir sıra başqa dövlətlərdə müsəlmanlar iqtisadi cəhətdən bəzən çox nüfuzlu, siyasi cəhətdən isə fəal olan dini azadlıq təşkil edirlər. Avropa ölkələrində bu cür azlıqlar Albaniya, Yugoslaviya və Bolqaristanda vardır. Asiyada müsəlmanlar habelə Hindistanda və Çində yaşayırlar. Bizim yaşadığımız əsrdə İslam dini tipi tropik Afrika ölkələrində çox güclü yayılır. Bu ölkələrdə İslam dini hələ orta əsrlərdə Misirdən və Məğribdən keçməyə başlamışdı. Hal-hazırda Misir, Somali əhalisi demək olar ki, hamısı müsəlmandır. Həbəşistanda müsəlmanlar əhalisinin 30-40% təşkil edir. Qərbi Afrikada 25 milyona yaxın müsəlman var. Bunlardan 14 milyondan çoxu Nigeriyadadırlar. Post-Sovet ölkələrində və keçmiş SSR-də bütün digər dinlər kimi İslam dinində keçmişinin ölüb gedən qalıqlarından başqa bir şey olmayıb əslində. Orta Asiyada və Qazaxıstanda, Azərbaycanda və Dağıstanda, həmçinin Tatarıstan və Başqırtısanda yaşamışlar. Ölkəmizdə dindar müsəlmanlar bir qayda olaraq bütün Sovet vətəndaşları ilə birlikdə kommunizm cəmiyyəti quruculuğunda iştirak edirdilər. Müsəlman ruhaniləri isə Sovet hakimiyyətinə loyal münasibət bəsədir, lakin dindarların şuurunda və məişətində dini qalıqların mənfi təsirini nəzərə almamaq, bu təsirə diqqət yetirməmək olmaz. Hər bir dini əqidəni izləyənlər, o cümlədən müsəlmanlar, yalnız dini ayin və adətlərə əməl etmək üçün boş yerə vaxt sərf etmək deyil. Belə güman edir ki, yer üzündəki həqiqi həyat həqiqətdə mövcud olmayan və dünyadakı axirət həyatına hazırlanmaqdır. Buna görə də dindar adamlar bütünlüklə öz əməyini yaşadığı qabaqcıl cəmiyyəti daha da inkişaf etdirməyə həsr edə bilmir. Dini bayramlar dindarları yaşadığı yaradıcı əməkdən ayırır. Ruhanilərə verilən qurbanlıq və nəzirlər isə zəhmətkeşlərə bəzən çox böyük maddi zərər vururdu. Qəbir üstünə və başqa ziyarətlərə getmək və də vaxtını və vəsaitini itirməsinə səbəb olur. Yəni, bu, Sovet düşüncəsinə uyğundur. Bundan başqa müxtəlif yalancı müminlər, avara adamlar və fırıldaqçılar, məsələn, din pərdəsi dalında gizlənmiş dərvişlər və veil mollalar tez inanan sadəlöv dindarları bəzən soyub var-yoxlarını əlindən alırdılar. Yəni, bu Sovet dövründə bir pəncərədən deyək, dinə baxış idi. İkinci Dünya müharibəsi hələ qutarmazdan əvvəl bəzi xarici müsəlman ölkələrin imperialist dövlətlərin müstəmləkəsi və yarım müstəmləkəsi idi. Bu müharibədə SSR-nin qələbə qazanması və cahan şümül sosializm sisteminin əmələ gəlməsi siyasi istiqlaliyyət və suverenliyi əldə etmək üçün bir çox şərq ölkələrinin, o cümlədən müsəlman dövlətlərinə kömək etdi. Burada Qərbi Avropa, ABŞ-da bəzi dövlətlər din xadimlə tez İslam dininin himayəçisi və müdafiəçi rolunu oynamışlar. Yəni, müsəlman ölkələrində ABŞ, İngiltərə, Fransa arasında gedən imperialist müharibələrin doğurduğu
O tərsliklərdən yanaşı olaraq aparılan təbliğatda dövlətlər İslam dininin dostları kimi qələmə verilə bilərdi. Yəni bu dostlar İslam dininə inanan xalqlar güya onlara hücum edən təzavüzkar kommunistlərdən müdafiə etməyə həmişə hazırdılar. Yəni bu söylədiklərim Sovet baxışı açısındadır. Sovet. Məsələn, şərqşünas Andre Masse öz kitabında burja İslamşünaslığının iki ən görkəmli nümayəndəsi elmi axtarışlarının nəticələrini istifadə edir. Bunlardan birincisi Macar İslamşünas və Ərəb şünasıdır. Budapeşt Universitetinin professoru Ignaz Goldseyerdir ki, bir sıra monografik əsərlərdə İslamşünaslıqla bərqərar olmuş fikir və düşüncə görüşləri ciddi tənqid edərək İslamşünaslığın əsas problemlərini dərindən öyrənmək üçün yeni imkanlar yaratmışdır. Lakin bu Macar alimi imperialist olduğuna görə İslam dininin ideyalarını təkamül nəzəri ilə baxıb bu ideyaları ictimai-iqtisadi hadisələrlə əlaqələndirmişdir. Bu barədə çox danışmaq olar. Məsələn, Masse kitabının rusca tərcüməsində sətir altı qeydlər, göstəricilər və terminologiya sözlüyü də vardır. Bu kitabda rusçaya tərcümə edilərkən Qurandan verilmiş bütün statlar tərcüməsi öz yerini göstərmir. Ümumiyyətlə, onlar ki, böyük fransız şərqşünasının birlik cəhətdən dəyərli və konkret material verən və rusçaya tərcümə nəşr olunan bu kitabı şərqşünaslıq problemləri ilə maraqlanan oxucularımız üçün faydalı olacaq. Bu kitab haqqında məlumat vermək istədim ki, gələcəkdə əgər istəsəz bu kitab haqqında araşdırmalar edə bilərsiniz, oxuya bilərsiniz. Çox dəyərli bir kitabdır. İslam tarixindən yazır, İslamın yayılmasından yazır, necə əmələ gəldi, bütün tarixi faktları bir qərb düşüncəsindən, bir qərb yanaşmasından verməyə çalışmışdır. Yeri gəldikcə bu kitab haqqında, fəsillər haqqında yeni-yeni videolar çəkmək fikrim var, yeni-yeni səs yazıları qoymaq fikrim var. Yeni-yeni videolarda görüşmək ümidilə, sağ olun.